Dostlar, bugünkü dərsimizin mövzusu təsriflənən feillərdir. Demək, dərsimizin izahına başlayaq. Feil. Feil, əşyanın hərəkətini bildirən əsas nitq səsidir. Feilin iki əsas sualı var. Nə et, nə ol? Təkrar edirəm, feilin iki əsas sualı var. Nə et, nə ol? Feillər iki yerə bölünür. Təsriflənən feillər, təsriflənməyən feillər. Ümumiyyətlə, təsrif sözünün mənası nədir? Yəni, təsriflənmək nə deməkdir? Təsrif sözünün hərfi tərcüməsi dəyişmək deməkdir. Təsriflənən feillər, yəni dəyişə bilən feillər. Təsriflənməyən feillər, yəni dəyişə bilməyən feillər. Yaxşı, nələrə görə dəyişə bilən feillər və ya dəyişə bilməyən feillər? Demək, zamana, şəxsə və kəmiyyətə görə dəyişə bilən feillərə təsriflənən feillər deyilir. Zamana, şəxsə və kəmiyyətə görə dəyişə bilməyən fiillərə təsriflənməyən fiillər deyilir. Bugünkü dərsimizin mövzusu təsriflənən fiillərdir. Yəni, zamana, şəxsə və kəmiyyətə görə dəyişə bilən fiillər. Bu, zamana, şəxsə və kəmiyyətə görə dəyişmək nə deməkdir? Əvvəla onu izah edeyim, sonra mövzumuzun dərinliyinə inək. Demək, bir fiil götürək, nümunə olaraq bir fiil götürək. Məsələn, gəlmək. Gəl fiili. Əvvəla deyim ki, bütün fiillər izahlı lüğətdə məsdər formasında olur. Mən gəlirəm, sən gəlirsən, o gəlir, biz gəlirik, siz gəlirsiniz, onlar gəlirlər. Baxıram ki, gəlmək fiili yəni bütün şəxslərin şəkillərini qəbul edə bildi. Demək ki, bu şəxsə görə dəyişir. Gəlir, gəlmişdi, gəlib, gəlir, gələcək, gələr. Hər üç zamanın şəkilçilərini qəbul edə bildi. Demək ki, bu fiil zamana, şəxsə və kəmiyyətə görə dəyişə bildi. Bax, bu təsriflənən fiildir. Yəni, təsriflənmək bu. Əks təqdirdə o fiil təsriflənməyən fiildir. Təsriflənməyən fiillər də məsdər, fiili, sifət fiili bağlamadır. Onlar növbəti dərsimizin mövzusu olacaq. Təsriflənən fiillərə nələr daxildir? Başlayaq təsdiq və inkar fiillərdən, sonra təsirli və təsirsiz fiilləri izah edəcəm, sonra fiilin şəkillərini izah edəcəm, sonra fiilin qrammatik məna növlərini izah edəcəm. Ardıcıllıqla bunları izah edəcəm, onunla da fiilin birinci hissəsini yekunlaşdıracaq. Təsdiq və inkar fiillər nədir? Fiilin inkarlıq kateqoriyasının göstəriciləri ma-mə şəkilçisi deyil sözüdür. Bəzən hətta işləyən müəllimlərə də sual verəndə ki, bəs feilin inkarlıq kateqoriyasının göstəriciləri hansılardır? Deyir, ma-mə şəkilçisi. Yalnız ma-mə şəkilçisi. Bu belə deyil. Feilin inkarlıq kateqoriyasının iki göstəricisi var. Ma-mə şəkilçisi, yaz, yazma. Gəl, gəlmə. Oxu, oxuma. Otur, oturma. Bir də deyil sözü. Bu deyil sözü də feilin lazım şəkli ilə vacib şəklində işlənir. İndi onun feilin şəkillərini izah edəndə daha ətraflı izah edəcəm. Ma-mə şəkilçisi feilin inkarlıq kateqoriyasının göstəricisi olanda qrammatik şəkilsizdir, vurğusuzdur. Təsirli və təsirsiz feillər. Bir feil necə olur ki, təsirli olur və ya necə olur ki, təsirsiz olur? Bunu loru şəkildə hamının başa düşəcəyi bir tərzdə izah edəcəm. Diqqətlə qulaq asın. Bir cümlədə feildən əvvələ təsirli kanının sualını verə bilirsənsə, o feil təsirli feildir. Yox, bir cümlədə feildən əvvələ, baxın, feilə yox, feildən əvvələ, yəni feildən həmən əvvəlki sözə ismin yönlük, yerlik, çıxışlıq hallarının suallarından birini verə bilirsənsə, o fiil təsirsiz fiildir. Yəni, bunlara aid nümunələr yazar. Yəni, belə deyək, biraz elmi cəhətdən yanaşsaq, belə deyə bilərik ki, cümlədə fiildən əvvəl vasitəsiz tamamlıq varsa, həmin fiil təsirli fiildir. Cümlədə fiildən əvvəl vasitəli tamamlıq varsa, o fiil təsirsiz fiildir. Bu vasitəsiz tamamlıq, vasitəli tamamlıq nədir? Düzdür, bu cümlə üzvləri bəhsinin izahıdır. Sadəcə yeri gəlmişkən izah edim. Cümlədə təsirli kalında olan söz vasitəsiz tamamlıq olur. Yönlük, yerlik və çıxışlıq hallarında olan sözlər vasitəli tamamlıq olur. Mən sizə yadınıza düşürsə
isim bəhsini keçəndə demişdim. Təsirli halında olan sözler müstəqil cümlənin xəbəri ola bilmir. Tamamlıq olur. Vasitəsiz tamamlıq olur. Yönlük, yerlik, çıxışlıq hallarında olan sözler üç cümlə üzrə ola bilir. Vasitəli tamamlıq, ismi xəbər, yer zərfliyi. Davam edək. Gəlin nümunə olaraq cümlələr yazaq. Məsələn, sadə cümlələr yazaq. Yazaq. Kemal'e kitabı aldı. Ne etti? Aldı. Şuhudi keçmiş zamanda olan fiillə ifadə olunub xəbərimiz. Fiili xəbərdir. Kim? Kemal'e mübtəda xüsusi isimdən ifadə olunub. Neyi aldı? Kitabı aldı. Burada kitabı sözü təsirli halındadır. Vasitəsiz tamamlıqdır. Demek ki, aldı fiili təsirli fiildir. Aldı neyi? Kitabı aldı. Bak, aldı fiiline neyi sualın vermirik. Bunu belə deyirik. Aldı fiilindən neyi, kimi suallarını verebilirsense o fiil təsirli fiildir. Mesela belə yazaq. Şahane kitaba baktı. Ne etti? Baktı. Şuhudi kesmiş zamanda olan fiillerden ifade olunub xəbərimiz. Fiili xəbərdir. Kim baktı? Rövşanə. Mübtəda xüsusi isimdən ifade olunub. Nəyə baktı? Kitaba baktı. Artık burada kitaba sözü yönlük aldadır. Demek ki, bu baktı fiili təsirsiz fiildir. Çünkü özündən əvvəl vasitəli tamamlıq gəlib. Yəni yönlük halda olan söz gəlib. Aydındır bu təsirli fiil, təsirsiz fiil mövzusu. Yani bir şey demek istiyorum. Möhkəm danış, buyur. Mən bunun yani şeylerde onu əlavə edirdim. Mesela onu aldı. Burada olurdu təhsildi. Onu baxdı olmadığına göre təhsilsiz olurdu. Yani onu əvəzliyin hansı yani qəbul edirdisi hansı olurdu təhsilli deyil. Hansı qəbul etmirdisi təhsilsiz deyil. İşlenebilirdisi. O da bir yoldu. Yani o da bir yoldu. Səhv değil. Ama Tamam. Soruşmak dedim ki saf değil ki. yok, o da bir yoldu. Yani onunla sen müəyyənləşdirə bilərsən. Her hansı bir səhvliği yoktu. Ama zəminə. Bak, ben həmişə ne deyirəm? Biri var bizim özümüz için kısa yollar. Bir de var müəllimin şagirde veya tələbəyə izah eləyə biləcəyi kısa yol. Mesela sen bunu şagirde veya tələbəyə qısa yol kimi desən, biraz bayağı olar. Yani necə bayağı olar? Bu belə deyək, möhtəşəm qısa yol deyil. Aydındır. Bu məsələn sənin özünə veya mənə köməkliyi eləyər ki, biz sualı doğru cavablandıraq. Amma həmişə yadımızda saxlayaq ki, bir bizim bildiyimiz qısa yollar var. Bir de bizim şagirde veya tələbəyə izah edə biləcəyimiz qısa yollar var. Aydındır. Yani yine de diyorum o sef yol değil. Yani onları da müəyyənləşdirə bilərsən. Devam edelim. Demek ki, gəlirəm fiilin şəkillərinə. Fiilin, belə deyək, birinci hissəsinin, yəni təsriflənən fiillərin iki canı var. Fiilin şəkilləri, fiilin qrammatik məna növləri. Fiilin qrammatik məna növlərini yaxşı bilmək istəyirsənsə, hər zaman fiilin qrammatik məna növlərini yaxşı bilib testdə yaxşı tətbiq eləmək istəyirsənsə, təsirli və təsirsiz fiil mövzusunu yaxşı bilməlisən. Demək ki, fiilin şəkilləri. Fiilin altı şəkli var. Onlar hansılardır? Əmr şəkli, xəbər şəkli, lazım şəkli, vacib şəkli, arzu şəkli, şərt şəkli. Aha. Fiilin altı şəkli var. Əmr şəkli, xəbər şəkli, lazım şəkli, vacib şəkli, arzu şəkli, şərt şəkli. Bak, bu fiilin şəkillərində izah olunacaq
məqamlar çoxdur. Bunları bir-bir ətraflı şəkildə izah eləyəcəm və qeyd eləyəm. Demək, fiilin şəkillərinin şəkilçiləri qrammatik şəkilçilərdir. Bak, birinci qayda budur. Bunu bilməliyik. Yəni, dəftərdə belə qeyd edin. Fiilin şəkillərində bilməyimiz vacib olan xüsusiyyətlər. Boşa nöqtə. Birinci xüsusiyyət budur. Fiilin şəkillərinin şəkilçiləri qrammatik şəkilçilərdir. İkinci xüsusiyyət bu olmalıdır. Fiilin şəkillərinin şəkilçiləri ya birbaşa fiilin kökünə, ya da onun başlanğıc formasına artırılır. Təkrar edirəm. Fiilin şəkillərinin şəkilçiləri ya birbaşa fiilin kökünə, ya da onun başlanğıc formasına artırılır. Üçüncü xüsusiyyət və məncə ən vacib xüsusiyyət budur. Fiil bir şəkildə olar. Yəni, fiildə, bizə verilən fiildə yalnız bir şəklin şəkilçisi ola bilər. Bir fiil eyni anda iki şəkildə və ya üç şəkildə ola bilməz. İki şəklin, üç şəklin eyni anda şəkilçilərini qəbul edə bilməz. Bax, bunun üzərində biz fikrimizi formalaşdıracaq və hissəcikləri yaxşı başa düşəcək. Bunu yadımıza saxlayırıq. Fiil bir şəkildə olar. Eyni anda bir neçə şəklin şəkilçisini qəbul edə bilməz. Ya əmir şəklindədir, ya xəbər şəklindədir, ya lazım şəklindədir, ya vacib şəklindədir, ya arzu şəklindədir, ya da şərt şəklindədir. Mütləq bir şəkildə olmalıdır. Əmir şəklindən davam edək. Əmir şəklinin xüsusi göstəricisi yoxdur. Ümumiyyətlə, bizə nəzəriyyədən sual düşsə, belə bir sual düşsə ki, feilin hansı şəkillərinin göstəriciləri yoxdur, cavabımız bu olmalıdır. Əmir və xəbər şəkli. Feilin əmir və xəbər şəklinin xüsusi göstəricisi yoxdur. Əmir şəklini bəs necə müəyyənləşdirək? Yaxşı, Ramil müəllim, biz nəyi biləndə, nəyi görəndə bilək ki, bu əmir şəklidir? Əgər bir feil yalnız şəxs sonluğu qəbul edibsə, o əmir şəklindədir. Bax, məsələn, Səməd Vurğundan bir nümunə gətirin. Yel kimi keçməsin vaxt üstümüzdən. Yel kimi keçməsin. Bax, əmr eləyir, keçməsin vaxt üstünüzdən. Burada keçməsin feili əmr şəklindədir. Ya, təkrar edirəm, bir feildə təkcə şəxs sonluğu varsa, o əmr şəklindədir. Xəbər şəklində keçirəm. Xəbər şəklində nələr daxildir? Feilin zamanları. Feilin neçə zamanı var? Üç zamanı var. Keçmiş zaman, indiki zaman, gələcək zaman. Keçmiş zaman iki yerə bölünür. Şuhudi keçmiş zaman, nəqli keçmiş zaman. Şuhudi keçmiş zamanın şəkilçisi d, di, du, dü. Nəqli keçmiş zamanın şəkilçiləri mış, miş, muş, müş, ıb, ib, ub, üb. Şuhudi nəyə görə bu şuhudi adlandırılır? Yəni, bu zamana niyə şuhudi adını qoyublar? Bu, şahid sözündəndir. Ərəb mənşəli sözdür, şahid sözündəndir. Bax, məsələn, gəldi, oxudu, yazdı, getdi və s. Məsələn, deyirəm ki, Zəminlə Nərmin məktəbə getdi. Artıq Zəminəyə bəllidir ki, Ramil müəllim Nərminin məktəbə getməyini görüb. Yəni, o hərəkətə, o hadisəyə şahiddir. Yəni, şuhudi şahid sözündəndir. Hərəkəti görmüşəm mən. O hadisəni görmüşəm. Nəqli keçmiş zaman niyə nəqli adı qoyulub? Çünki bu, nağıl etmək sözündən gəlir. Məsələn, qonaqlar gəlib və ya gediblər. Yəni, sən həmin hərəkətə şahid də ola bilərsən, olmaya da bilərsən. Yəni, dəqiqliyi çox da bilinmir. Yəni, o hadisə, o hərəkət olub, amma sən ona şahid də ola bilərsən, olmaya da bilərsən. Bəlkə kimdənsə eşitmirsən, heç özün görməmsən o hərəkəti. Bu belə. İndiki zaman şəkilçiləri ır, ir, ur, ür, gəlir, oxuyur, yazır, gedir və s. Gələcək zaman iki yerə bölünür. Qəti gələcək zaman şəkilçisi acaq əcək. Qeyri-qəti gələcək zaman şəkilçisi ar, ər. Gələcək, oxuyacaq, yazacaq, gələr, oxuyar, yazar, gedər və s.
Demək, qeyri-qəti gələcək zamanda bir xüsusi məqam var. Bunun inkarı mazməz olur. Gələr, gəlməyər demirik, yazmırıq. Gələr, gəlməz, oxuyar, oxumaz. Bəzən tələbələrdə bu hala mən şahid olmuşam. Demək, yazır ki, qeyri-qəti gələcək zamanda olan feilləri göstərir. Feillərin olduğu variantı göstərir. Tələbə vərdiş edib. Yəni, Ramil müəllimə qulaq asır. Hə, Ramil müəllim deyir ki, qeyri-qəti gələcək zamanın şəkilçiləri ar-ərd. Harada ar-ərd gördün, bu qeyri-qəti gələcək zamandır. Oxuyar, yazar, gedər, gələr və s. Tələbə də onu axtarır. Amma tələbə ağlına gətirmir ki, qeyri-qəti gələcək zamanda olan fiili inkarda da verə bilər. Yəni, sən sırf orada ar-ərd axtarma, mazməz də axtar. Yəni, o gəlməz, oxumaz, yazılanda da qeyri-qəti gələcək zamanda olan fiil sayılır. Keçirəm lazım şəklinə. Lazım şəklinin şəkilçisi ası əsidir. Burada qeyd eləyək. Ası əsi, gələsi, oxuyası, yazası, gələsidir, oxuyasıdır, yazasıdır və s. Lazım şəklinin inkarı ancaq deyil sözü vasitəsilə düzəlir. Yəni gəlməyəsidir, oxumayasıdır, yazılmaz, deyilməz. Gələsi deyil, oxuyası deyil, yazası deyil və s. Vacib şəkli. Vacib şəklinin şəkilçisi malı məli şəkilçisidir. Malı məli şəkilçisidir. Demək ki, feilin vacib şəklinin inkarı həm mamə şəkilçisilə, həm də deyil sözü vasitəsilə düzəlir. Gəlməlidir, gəlməməlidir. Gəlməli deyil. Oxumalıdır, oxumamalıdır, oxumalı deyil və s. Arzu şəkli. Arzu şəklinin şəkilçisi A, Ə, Ya, Yədir. Demək, bəzən arzu şəklində olan feillərin əvvəllərinə arzu ədatlarını artıra bilirsən. Kaş, gərək ədatlarını artıra bilirsən. Məsələn, kaş oğlum əsgərlikdən tez gələydi. Baxın, gələydi. Bura yazdım, gələydi. Bu feil arzu şəklindədir. Burada feilin kökü hansı nədir? Gəlmək. Kökə birincisi nə artırılıb? Ə. A, ə hansı şəklinin şəkilçisidir? Arzu şəklinin. Demək ki, bu feil arzu şəklindədir. İndi bu sözümüz qalsın burada. Bunu birazdan daha ətraflı izah eləyəcəm. Çünki orada D var. Keçirəm şərt şəklinə. Şərt şəklinin şəkilçisi sağ sədir. İstəyirəm, yenə təkrarəm deyən, feilin şəkillərinin şəkilçiləri qramatik şəkilçilərdir. Səsə, gəlsə, yazsa, oxusa, getsə, başlasa və s. Keçirəm hissədiklərə. Aha. Hissədiklər. Bax, feilin şəkillərinin şəkilçiləri ilə idi, imiş isə hissədiklərini bilsən, bir-birindən fərqləndirə bilsən, problem yoxdur. İstənilən an sənə sual versinlər, doğru cavablandıracaqsan. Diqqətlə qulaq asın, burada elə də çətin bir şey yoxdur. Düzdür, əksər tələbəyə bu çətin mövzu kimi gəlir, amma həqiqətən elə bir çətinliyi yoxdur. İdi, imiş isə hissədikləri. Aha. İdi hissəcinin şəkilçiləşmiş variantını yazan deyil. İmiş hissəcinin şəkilçiləşmiş variantı miş. İsə hissəcinin şəkilçiləşmiş variantı sasədir. Bunu da belə yazan. Aha. Fikir verir ki, idi hissəcinin şəkilçiləşmiş variantı olan deyil. Şuhudi keçmiş zaman şəkilçisinə oxşadı. İmiş hissəcinin şəkilçiləşmiş variantı olan miş, nəqli keçmiş zaman şəkilçisinə oxşadı. Sasə, isə hissəcinin şəkilçiləşmiş variantı olan sasə, şərt şəklinin şəkilçisinə oxşadı. Sual çıxır. Bəs biz bunları necə fərqləndirək? Çox asan. Mən əvvəldə sizə yazdırdım. Feilin şəkillərinin şəkilçiləri ya birbaşa feilin kökünə, ya da onun başlanğıc formasına artırılır.
İdi, imiş, isə hiç sədiklərinin şəkilsiləşmiş variantları heç vaxt birbaşa feilin kökünü artırılmır. Onlar feilin şəkillərinin şəkilsilərindən sonra artırılır. Gələrdi feilində, demək, di var. İndi, məsələn, məlumatı az olan tələbə fikirləşir. Mən bunu nə götürüm? Bu arzu şəklindədir, yoxsa burada di var, bu şuhudi keçmiş zaman şəkilsidir, bəlkə bu xəbər şəklindədir. Hətta bəzi tələbələr var ki, ikisini də götürür. Hə, bu həm arzu şəklindədir, həm də məlum, bu şuhudi keçmiş zamanda ola bilər. Bu, ümumiyyətlə, bərbad bir şeydir. Burada mən həmişə tələbəyə nə deyirəm? Özünü yorma, özünü çətinliyə salma. Sən o feili tərkibinə görə təhlil elə. Yəqin ki, söz yaradıcılığını keçmirsən, sözü tərkibinə görə təhlil eləyə bilirsən, yəni köç və şəkilçiyə ayıra bilirsən. Gələydi sözünün kökü gəlmək feilidir. Feilə, yəni feilin kökünə, bu gələydi feilinin kökünə birinci hansı şəkilçi artırılıb? Ə. A, ə şəkilçisi, hansı şəklin şəkilçisidir? Arzu şəklinin. Demək ki, bu feil arzu şəklindədir. Artıq buradakı di, şuhudi keçmiş zaman şəkilçisi deyil. Ola bilməz. Çünki mən bunu şuhudi keçmiş zaman şəkilçisi saysam, onda gələk bu feil iki şəkildə olsun. Həm arzu şəklində olsun, həm də xəbər şəklində olsun. Əvvəl sizə dərsin əvvəldə nə dedim? Bir feil bir şəkildə olar. Eyni anda iki şəklin şəkilçisini qəbul eləyə bilməz. Bu, Azərbaycan dilində belə bir şey yoxdur. Yəni, bu, iltisaqiliyə ziddir. Demək ki, buradakı di, idi hissəcinin şəkilçiləşmiş variantıdır. Bu hissəciklərlə bağlı bir məqam da deyim. Demək ki, idi, imiş, isə hissəciklərinin şəkilçiləşmiş variantları qramatik şəkilçi kimi təhlil olunur, vurğusuzdur. Yəni, gələydi sözündə vurğu bu axıra düşmür. İndi sual verirəm, bu gələydi feilində vurğu hansı hecanın üzərinə düşür? Kim bilirsə cavabını versin. İkinci heca. Bəli. Ben. Bəli. Demək ki, feilin şəkillərinin şəkilçiləri vurğu qəbul eləyən şəkilçilərdir. Bu belə. Məsələn, başqa bir nümunə yazım. Hə, bir də tələbələri necə çaşdırırlar? Bax, mən bunu həmişə deyirəm, yenə də deyirəm, deyəcəm də. Yadınızda saxlayın. Asan sual, çətin sual yoxdur. Bildiyin sual var, bilmədiyin sual var. Məsələn, mən Azərbaycan dilindən suallar tərtib edirəm. Yəqin ki, siz tələbələrim siz işləyirsiniz. Başqalar da işləyirlər və yazırlar. İbtidai sinif müəllimlərinə niyə bu qədər stres yaradırsınız? Gözümün düşmənidir. Həmin o cür düşünən insanlar gözümün düşmənidir. Birincisi, çətin sual, asan sual yoxdur. Sənin bildiyin mövzu var, bilmədiyin mövzu var. Sən müəllim olacaqsan. Sən bunu bilməlisən. Bunun ikinci variantı yoxdur, alternativi yoxdur. Onda mən yuxarı sinif müəllimiyəm. Bizə yəni yuxarı siniflərə dərs keçməyi öyrədiblər. Mən bunun metodikasında öyrənmişəm. Onda mən deyim ki, məsələn, mən 3-cü sinifdə, 4-cü sinifdə oxuyan şagirdi öyrədə bilmərəm. Mən onu boynuma götürmürəm. Yox, o mənlik deyil. Müəllimsən, bacarmalısan. Sən öz fənnin, öz ixtisasın üzrə hər şeyi bilməlisən. Biliyin dərinliyinə malik olmalısan. Və sözümün canı odur ki, demək, bəzən tələbələri bildiyi yerdən çaşdırırlar. Əgər sən o sualı bilmirsənsə, təbii ki, onu səhv yazacaqsan. Amma bildiyin sualı səhv yazırsan, bunun səbəbi bilirsiniz nədir? Çünki onlar artıq sənin o mövzunu bildiyini bilirlər və həmişə insanı bildiyi yerdən çaşdırırlar. Bilmədiyin şeyi zaten çaşa bilməzsən, çünki onu bilmirsən, onu birbaşa səhv eləyəcəksən. Burada diqqətli olar. Məsələn, bax, gələcəksənsə, bunu verirlər, deyirlər, bu feil hansı şəkildədir? 100 tələbə varsa, 80-i bu feili şərt şəkildə olan feil götürür. Soruşuram, niyə? Həm, məlum, əvvəlinə əgər artıra bilirəm. Bir feilin əvvəlinə əgər artıra bilirəmsə, yəni şərt bağlayıcısını artıra bilirəmsə, o feil şərt şəklindədir. Görür, nə qədər cahillikdir. Gələcəksənsə, əgər gələcəksənsə, o, əla, mən səninlə razı, əvvəlinə əgər şərt bağlayıcısını artıra bilirsən. Amma bu məsələni həll eləmir. Mən sənə nə öyrətmişəm? Səndən soruşanda ki, bu feil hansı şəkildədir?
Özünü yorma. Özünü çətinliyə vurma. O feili tərkibinə görə təhlil elə. Gör feilin kökünə birinci nə artırılıb. Feil o şəkildədir. Əgər şərt şəklinin şəkildisi artırılıbsa, şərt şəklindədir. Hansısa zaman şəkildisi artırılıbsa, o feil xəbər şəklindədir. Malı məli artırılıbsa, o feil vacib şəklindədir. Ən qısa yolu və ən doğru yolu budur. Gələcək sənsə bu feili mən tərkibinə görə təhlil eləyəndə baxıram ki, sözün kökü gəlmək feilidir. Kökə birinci nə artırılıb? Acaq, əcək. Aha, acaq, əcək bu qəti gələcək zaman şəkilçisidir. Zaman şəkilçiləri hansı şəklə daxildir? Xəbər şəklində. Demək ki, bu fiil xəbər şəklindədir. Bunun başqa doğru bir izahı varsa siz deyin, mən öyrənim sizdən. Və buradakı sə, hətta fiilin şəklinin şəkilçisindən sonra yox, şəxs sonluğundan sonra artırılıb. Deməli, bu elə birbaşa isə hissəcinin şəkilçiləşmiş variantıdır. O şərt şəklinin şəkilçisi deyil. Aydındır. Bəli. Bəli, müəllim, aydındır. Aha. Demək, dostlar, feilin demək şəkillərinin izahı yekunlaşdı. İzahında hər şey aydın olursa nə gözəl. Keçirəm feilin qrammatik məna növlərini izah etməyə. O mövzuya keçməmiş bu feilin şəkillərinə aid test tapşırıqları işləyəcək. Bax, indi izah elədim. Yəni, belə deyək, isti-isti izah. Təndirdən yeni çıxmış çörək, Ramil müəllimin ağzından yeni çıxmış dərs. Eyni şeydir, isti-isti. Test tapşırıqları işləyəcək, görək, indi öyrəndiklərinizi necə tətbiq edirsiniz? Tətbiq eləyə bilməsəniz də öyrənəcəm. Tək ki, siz onu öyrənin. Yaxşı? Demək, mən test tapşırıqlarını paylaşım. Görək, yox, bu başqa o qrammatik məna növlərinin test tapşırıqlarıdır. Aha, ekranda testi görürsünüz. Əla. Üçüncü sualı mən izah edirəm. Sonra digər sualları bir-bir siz izah edəcəksiniz. Gedirəm, amma orada da gülləri deyil, yalnız səni seyredəcəyim. Cəfər Cabbarlı cümləsindəki feillərin şəklini müəyyən edin. Əvvəla bu cümlədə feilləri müəyyənləşdirək. Bax, məsələn, mən suala bu cür yanaşıram, tələsmirəm. Feilləri müəyyənləşdirirəm. Gedirəm, seyredəcəyim. Gedirəm feilində, feili tərkibinə görə təhlil edirəm. Gedirəm, aha, sözün kökü getməkdir. Sözün kökünə birinci nə artırılıb? İr. Aha, ır, ir, ur, ir. Bu, indiki zaman şəkilçisidir. Zaman şəkilçiləri hansı şəklə daxildir? Xəbər şəklində. Aha, Ramil artıq bildi ki, gedirəm feili xəbər şəklindədir. Seyr edəcəyim. Edəcəyim sözünü tərkibinə görə təhlil edək. Etmək. Sözün kökü etməkdir. Et. Bir, kökə birinci nə artırılıb? Acaq, əcək. Ha, bu qəti gələcək zaman şəkilçisidir. Zaman şəkilçiləri daxildir xəbər şəklində. Demək, bu fiil də xəbər şəklindədir. Cavabımız nədir? Xəbər şəkli. D variantı. Özümüzü elə də yormadıq. Heç demək olar ki, 30 saniyədən artıq vaxtımız getmədi bu sualın tapılmasına. Və doğru cavabı da tapdıq. Bax, suala bu cür yanaşsaq, çox yaxşı olar. Dördüncü sualı zəminə cavablandırsın. Gedim həyətdəki quyudan su gətirəm. Gülləri sulayım. Cümləsində feillərin şəkli müəyyən. Əvvəlcə feillər müəyyən edək. Gedim. Burada şəxs şəkildisi əlavə olunub. Ona görə əmr şəklindədir. Birinci feilin son, sulayım. Burada da şəxs şəkildisi əlavə olunduğu üçün əmr şəklindədir. Deməli, cavabımız əmr şəklindədir. Bəndir. Bəli, hətta burada üç feil var. Gedim, gətirim, gətirim. Sulayım. Üçü də əmr şəklindədir. Çünki üçündə də yalnız şəxs sonluqları var. Məsələn, afərin zəminə istədiyim kimi izah elədim. Bax, gətirim sözünü bəzi tələbələr xəbər şəklində düşünür. Deyir ki, həmənim, sözün kökü gətməkdir. Çünki bəzi bölgələrimizdə gətmək sözünü işlədirlər. Elə bilirlər ki, gətmək sözü var, gət. O gətirdi. Yəni, burada sözün kökü gətirdi. O ir orada indiki zaman şəkilçisi deyil. Aha, beşinci sualı Rövşanə cavablandırsın. Oxuyasınız sözü feilin hansı şəklindədir? Kökü oxudu, a, ə, ya, ə, arzu şəkli, a variantı.
Ay yaşa. Ay yaşa. Bak istediğin kimi suala yanaşdınız artık. Yani sana verip hansı şekilde bir en doğru yol budur. Hem de en az vaxt aparan yoldur. O fiili tərkibine göre təyin edilir. Gör köçebilmesini artırılır. O şekilde bir fiil. Əla. Mövzudan çox qorxurdum, ama doğrudan da əla izah elədiniz. Yani eləyə bildimsə şükür. Sevindim. Aha, teşekkür ederim. Tabii ki əla izah eləməliyim. Aha. Altıncı sualı Nermin Yusifova izah eləsin. Görməyəsiniz hansı feili hansı şəkildədir. Burada da gör sözün köküdür. Mame buradaki mən inkar şəkilçisidir. Ye arzu şəklinin şəkilçisidir. Sizin de şəxs onluğudur. Burada deməli arzu şəklindədir ye variantı. Bəli, bəli. Həm də bax, məsələn, feilin əvvəlinə kaş artırabilirsən. Kaş görməyəsiniz. Valla sizi görüm, kaş qada görməyəsiniz. Kaş görməyəsiniz. Arzu eləyir. Aha. Əla. 7-ci sualı Lamiyə izah eləsin. Lamiyə. Deməli, fellərdən biri həm əmir, həm də arzu şəklinin birinci şəxs cəmi kimi düşünülə bilər. Həm əmir, həm də arzu gətirsək, gördük, gəlməliyik. Deməli, əmir şəkli xüsusi göstəricisi yoxdur. Ancaq arzu şəkli isə arzu şəkli isə AE şəkilçisi ilə düzəlirdi. Deməli, birinci də gətirsək sözünün kökü gətirdi. Gətirsək. Burada gətirsə sasə şəkilçisi var. Kü isə şəxs olmalıdır. Bu olmaz. Çünki arzu şəkli yoxdur Bu burada. hansı Gör. şəkildədir? Sasə şərt şəklində. Bəli. Gördük. Demek bu variantda ise gör sözün köküdür. Gördü, ne etti? Dü ise şəxs sonluğudur. Oy, oy. Yok, oy, gördük. Aha, Gördük. bir dəqiqə, bir dəqiqə. Bu çox tələbədə problemli yerdir. Dükü həmişə bir tövr götürürlər. Dük deyə bir şəxs sonluğu yoxdur. Dün, dük deyə bir şəxs sonluğu yoxdur. Gör, dük, orada dük, şuhudi keçmiş zaman şəkildisidir. Biz gördük. Axırdakı ki, ıq, iç, uq, üç. Birinci şəxsin cəminin şəxs sonluğudur. Sadəcə gördüdəki ü ilə, üçdəki ü yan-yana gəldiyi üçün üçdəki ü düşüb. Aydındır. O gördük fiilində iki dənə şəkilçi var. Zaman şəkilçisi, şəxs sonluğu. Deməli B variantı da doğru deyil. C bəndi gəlməliyik. Gəl sözün köküdür. Mame inkar şəkilçisidir. Gəlməli. Ne diyeceğim? Ne diyeceğim? Gəlməli. Malım Əli vacib şəklinin şəkilçisidir. Yani. İkisi şəxs olmalıdır. Arzu deyil. Gözləyək. Göz sözün kökü. Göz gözlə. Nəyət? Burada da ak-ək. Gözlə gözləyək. Bu qalsın. Görəsi görəsik. Göz görəsik. Burada gözlə gözləyək. Deməli bu bənddə deməli bu bənd doğrudur məncə. Gözlə Doğrudur, bəli. Doğru tapdın. Bax, mən hiss edirəm ki, sən beynində düşünürsən və %70% müəyyənləşdirə bilirsən, sadəcə tam əmin değilsən. Bəli, mənim. Aha. Bu sənə kömək eləyəcək ki, imtahanda doğru cavabı tapasan. Amma sən müəllim olacaqsan. İndi bax, gözləyək. Mən bunu sənə izah edeyim. Doğru cavablandırdım, amma gəl sənə izah edeyim. Əsas burada öyrənməyimizdir. Gözləyək. Sözün kökü göz ismidir. L orada isimdən feil düzəldən leksik şəkilçidir. Gözləyək. Aha. Bu feil bir əmir şəklində götürülə bilər. Bir də arzu şəklində götürülə bilər. Məsələn, deyirəm ki, kaş o orada məni gözləyə. Məsələn, mən yubanıram, işim çoxdur, kimsə məni orada gözləyir. Deyirəm, kaş o məni gözləyə. Gözləyə. Bak görsen arzu şəklindədir. Biz bayağı ne demiştik? Gözləyə. Fiilin şəkillərinin şəkilçiləri ya birbaşa fiilin kökünə ya da onun başlanğıc formasına artırılır. Gözləyə sözünün başlanğıc forması gözlədir.
Aha. Görürsən, burada başlanğıc formaya atılır. Bir defa deyirəm ki, gözləyək. Gəlin onları gözləyək. Bax, artıq orada ad ək. Bütöv şəxs sonluğu götürülür. Birinci şəxsin cəmi. Biz gözləyək. Bir fiildə də təkcə şəxs sonluğu varsa, o əmr şəklindədir. Yəni, mən bu fiili yerinə görə arzu şəklində də götürə bilərəm. Yerinə görə əmr şəklində də götürə bilərəm. Aha. 8-ci suala baxsın. Kim baxsın? Günel Cəlilova baxsın. Birazdan yəqin ki, bu 40 dəqiqə vaxt limiti bitəcək. Mən sizə yeni linki göndərəcəm, qoşulacaqsınız.